ilə əlaqədar olaraq ölkəmizdə çox saylı tədbirlər keçirilir. Bu tədbirlərdən biri də Türkan qəsəbəsində yerləşən 6 saylı internat məktəbində keçirildi. Təhsil Nazirliyinin təşkilatçılığı ilə keçirilən tədbirə Ümid Televiziyası və Milli FM media dəstəyi olaraq iştirak edirdi. Tədbirin idarəçiliyi Ümid Televiziyasının aparıcı jurnalisti Fərdə Nizami qızı həvalə olunmuşdur. İlk olaraq tədbiri giriş sözü ilə açan məktəbin direktoru Yaqut xanım, uşaqların və iştirak edən qonaqların bayramı təbrik etdikdən sonra onlara ən xoş arzularını bildirdi. Yaqut xanım qeyd etdi ki, onlar bacardıqları və çalışdıqları qədər cəhd edirlər ki, hər şey uşaqların könlüncə olsun. Daha sonra uşaqlar hazırladıqları xoş kompozisiyalar təqdim edərək, musiqili qonaqların iştirakı ilə tədbir davam etdirildi. Thank you.
Hele uşaq var. He. Bir dəqiqə. Uşaqlar, Novruz bayramında ən çox hansı simalar tanıyırıq? Biz keçəli gözləyirik uşaqlar. Görmüsünüz keçəli? Sən hardan gəlirsən Kösa? Məni döydü. Harda döydü? Niyə döydü? Yolda. Bəs xurcunu mu alır? Uğurladı. Vay, vay, vay uşaqlar. Gəlin kök keçəli çağırlar, görək keçəli gəlsin. Çağırın keçəl. Vay, vay, nə qədər tutasana var. Mənimsin. Çoxsam şəhər çıxaldığın el yeməklərim alın. Mən də onu döyüb qaçdım. Çoxsam sənsən. Sənsən. Vay, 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 uşaqlar. Yaxşı uşaqlar. Bayram gibə dalaşmaq olar uşaqlar. Neyə yalla gəlin, siz əvvə verin barışını. Bayram, Novruz bayramında hər kəs barışır. Heç kim sizə dalmaz. Bayramlarınızda bularsınız, olmaz da gələr. Thank you.
babaların bayramları mübarək eləsin. Şərti duzmaq deyil, şərti duzmaq deyil. Əsas oldu ki, iştirak elədi. Allah bütün babalarımızı saxlasın. İnşallah belə-belə gözəl-gözəl bayramlarda görüşək. Hamını təbrik edirik. Bir-bir ad çəkməsəm də elə ürəyimdəki arzulara xahiş edirəm hamımız qoşular. Bir də hamıdan çox xahiş edirəm. Gəlin bu gün balalara bir dənə ürəkdən almışlayaq, çox xahiş edirəm sizləri. Thank you.
görsün ya, bayrağı şerif değiller. Gel yok ya, gözüm özüme de böyle hiç gece gerek değiller. Ben yüzüne bir arzu alayım. LK terden atıp geçmesin. Dünya yalacak malı dünyanın. Çarmalı meyata batıp geçmesin. Ben yüzüne bir arzu alayım. Şantör terbilerden tanıdım.
sağlıq, qıravanlıq biləsin. Rəbbimizə çox minnətdar olaq ki, bu gözəl diyarı, bu gözəl məmləkəti bizə bəxş edir. Hər gün gecə yatıb səhər erkən oyandığınız zaman şükür etməyi unutmayın. Şükür olsun bizim gözəl Rəbbimizə ki, bizim belə gözəl məkanımız var. Azərbaycan torpağımız var. Bu gözəl bayramı təşkil edənlərə minnətdaram. Yaqub xanımın adını söylədilər. Yaqub xanımı təbrik edirəm. Xoş günlər görək hamınız. Xoşbəxt olun. Azərbaycan dövlətimizin başçısı cənab İlham Əliyevi salamlayıram. Buradan təbrik edirəm onu da, onun gözəl xanımını və ailəsini, bu ətrafında olan insanları. Bu daim ölkəmizdə azadlıq, əmin-amanlıq, firavanlıq olsun. Heç vaxt qanqada olmasın, müharibə olmasın. Bütün körpələrin toyları olsun. Heç zaman hərbə getməsinlər, ancaq şanlı məclislərin olsun. Buradakı heyətin hər biri, müğəllimlərimiz,
Bu seçicilerimiz, aktivatörlerimiz, her birimiz gelip əziyet çeker. Bizim için əziyet değil aslında, hoşdur, hoş əziyet çeker. İndi ise istedim, Xtreo grubunu davet edin. Üç tane, üç nəfər gənc parçamız var olsun. Bugünlər sizlerin görüşünə gəlib, bayrağınızı təbrik eləməyə gəlib. Və mən de öz növbəmdə son olarak sizlerin her birinizin Novruz bayrağınızı təbrik edirəm. Allah her birinizin ümidlerini, arzularını çiçəklərdirsin. Her zaman bayram olsun, əziz balalar. Mənə imkan verirlər danışmağa da artıq sözlərini ümid edirəm. Her birinizin bayrağınız mübarək olsun. Buyurun. Əzizlik edirik. Bu gözəl xeyriyyə tədbirinin təşkilatçılarına təşəkkürümüzü bildiririk ki, bizlere davet edirlər güzel bir günə. Bütün dünyada yaşayan uşaqlarımızı təbrik edirik. Allah sizleri qorusun. Gəlsin bağımız.